Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 31 dekabr 2025-ci il Dünya Azərbaycanlıların Həmrəylik günü və qarşıdan gələn 1 yanvar 2026-cı il yeni il münasibəti ilə səmimi qəlbdən, ürəkdən bütün izləyicilərimi təbrik edirəm. Bu təzə il uğurlu və düşərli olsun inşallah hər biriniz üçün. Deməli, gördüyünüz bu danalar obşi 6 başdır, cinsdən dönmədilər. Damazlığa və bordağa yararlı tam sağlam danalardır. Dana sahibi verdiyi məlumata görə. Dana sahibi deyir 4-5 aylıq danalardır. Hamısı da dişidir. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu danaların diri çəkiləri dana sahibi verdiyi məlumata görə 80 kiloqramdan başlayır. 100 kiloqrama qədərdir hər birinin diri çəkisi. Kom qiyməti üstbəst hər biri 700 manatdır. Real alıcı olsa tip ki aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Sağlamlığına da 100% mal sahibi, dana sahibi zəmanət verir. Yəni deyir 100% sağlamdılar. Bir daha hər kəsin yeni il bayramını təbrik edirəm. Hər kəs üçün düşərli olsun. Hər kəsə öncədən təşəkkürlər.